Salam əziz dostlar, hər vaxtınız xeyir. Deməli, son zamanlar artıq boxda işləyən sürücülər də etiraz eləməyə başlayıb. Sosial şəbəkələrdən izləyirəm. Çox belə acınacaqlı bir vəziyyətdir. Dostlar, illər öncə, bir il bundan qabaq, mən, Orxan, Ruslan qardaşımız, Mahir qardaşımız, biz etiraz eləyəndə, gəlin birlik olaq deyəndə heç kəs bizim yanımızda durmurdu. Heç kəs deməyə yuduran insanların günahına girmiş olmayaq. Çox az bir kütlə bizim yanımızda dururdu. Və bugünkü gün, hansı ki biz o vaxtı səslənirdik ki, gəlin boxda işləməyin, buna qarşı etiraz eləyək. Heç bir şey lazım deyildi, yəni kütləvi yığışmaq falan, heç nəyə ehtiyac yoxdur. Sadəcə bir müddətdir açmışsan proqramını, etiraz edirsən və şirkət başa düşür ki, onlar deyən yox, sürücü deyən olmalıdır. Və heç kəs yanımızda durmurdu. Həmən şəxslər şirkət maşınlarında özlərini, belə deyim, istismar eləməyə davam edirdi və bu günləri artıq o şəxslər də dilə gəlib. Qınamaq olmur. Gündə 18 saat, 19 saat maşın sürürlər, qəpik, quruş. Əlbəttə ki, onların da müəyyən bir vaxta qədər idi. Yaxınlarda video gördüm, yığışıblar Boltun qabağında, etiraz edirlər, görüş təyin eləmək istəyirlər, şirkət qapılarını açmır, heç bir məlumat vermir, hansısa bir sürücü ilə masa arxasına əyləşmir. Yəni, bu onların normal bir hallarıdır, heç özünüzü də yormayın, eləməyəcəklərdir, dostlar. Görürsünüz, artıq sizə bildirirlər, xoşunuza gəlir, işləyin, xoşunuza gəlmir, işləməyin. Yəni, bu onların artıq... Yəni, sizə saymadığı bir anlamına gəlir. Biz o vaxt deyəndə yenə də deyirik, dostlar, yəni, bir mənalı olaraq proqramı açmayın. Yəni, bir həftə deyək, gördünüz, düzəlmir, 2 həftə olsun. Yəni, ən azından bir həftədən götürək. Yəni, bir həftə işləməklə heç kəsi acından ölmür. İnanın ki, bir həftə işləməsəz, Boltun zakazlarını aparmasaz, sizin levi müştərilərimiz daha çox olacaq. Bu, mənim sınağımdan keçmiş bir haldır. Çünki bir müddət bundan qaba, bir yarım saat, bir saat Boltun proqramında problem çıxdı, işləmədi. İnanın ki, opsi taksi şirkətlərində, ən köhnə taksi şirkətləri deyim, 189-dur, 91-11-dir. Hamısında canlanma olmuşdu, qiymət də normal bir vəziyyətdə idi. Yəni, belə acınacaqlı bir vəziyyətdə müştəri aparmışsan. Odur ki, yəni Boltdur, bunda işləməyin, Yango-dur, Uber-dir, bu kimi proqramlarda işləməyin, Yango, Uber, həmişə demişik, yenə deyirik, Erməni Pərəst bir şirkətdir, bugünkü gün yenə də atışmalar var, yenə də müharibədə biraz sərhədlərimizdə biraz atışmalar artıbdır. Baxın, Yango-dur, Uber-dir, bunlar erməni pərəstdir, siz o şirkətlərdə işləyirsiniz, sizdən götürülən faizlə o erməni sahibkar öz dövlətinə yardım edir. Müəyyən bir faiz də olsa yardım edir də, yəni bu danılmaz bir danılmaz bir vəziyyətdir. Yəni, özünüzə əziyyət verməyin, dostlar, çox xahiş edirəm. Bugün, mən çıxmışam məsələsə səhərdən, açmışam 189-u, 91-11-i. İnan ki, heç bir sifariş aparmamışam. Əcəminin qurğundayım, heç bir sifariş aparmamışam. Bir dənə elə levi müştəri düşüb. Yəni, mən Uber-də, Bolt-da açım, onun qəpik quruş sifarişlərini yerinə yetirim maşınıma, özümə. İkinci də maşınıma heyfim gəlir ki, mən maşını Bolt-da, Uber-də dağıdım. Dağıtmaqla onlar mənə heç bir təzminat vermirlər. Sabahsı gün maşınızla qəziyə düşdünüz, heç bir təzminat verilmir, sizin fiziki sağlamınıza zədə gəldi, heç bir təzminat yoxdur. Yəni, onlar bir mənalı şəkildə özlərini fikirləşirlər, qazandıqları faizi fikirləşirlər. Bir vaxt biz sürücüləri səslədik ki, gəlin yerli şirkətlərə dəstək verək, hansı ki, bugünkü gün bağlandı, tam 100% yerli şirkət var idi, MIA var idi, bir də bir taksi var idi. Çox gözəl şərtlərlə idi. Ofislər burada, yerli sahibkar, yəni sözünü deyə bilirdin, müdiriyyətə belə deyək də, xodumuz var idi, hər bir istəklərimizi yerinə yetirirdilər, bayram günü faizsiz edirdilər, çaya boyun faizin çıxmırdılar. Yəni, çox üstünlükləri var idi, çox planları var idi, amma çox heyif ki,
müştəri bazası çox yığılmadı. Bu da onları məcbur oldular ki, artıq fəaliyyətini dayandırsınlar. Bugünkü günü onlar yoxdular bazarda. Çünki rəqabət düzgün getmədiyinə görə onlar rəqabət apara bilmədilər. Bugün yenə də çıxıb qardaşlar Boltun qabağında özlərinə əziyyət verirlər. İnan ki, orada durmaq belə özünüzü zaman itkisidir. Özünüzü yenə də orada istismar edirsiniz. Sadəcə və sadəcə işləməyin dostlar. Biz çox insan deyir, siz çəkildiniz, geridə durdunuz. Yox, çəkilməmişik. Sadəcə gördük, bizim arxamızda duran yoxdur. Bizim çağırışımıza səs verən yoxdur. Ona görə də insan bir şeyi edir və onun qarşılığını görməyində istər-istəməz biraz həvəsdən düşür. Baxıram yenə, amma izləyirəm. Ruslan qardaşımızın səhifəsini izləyirəm. Orada əsas xəbərlər orada olur. Baxsan ki, yenə də günü gündən əvvəlki vəziyyətdən də pis vəziyyət düşübdür. Çıxış yolu və sadəcə birlikdir, dostlar. Birlik olsa, taksi sürücülər arasında birlik olsa, inanın ki, bütün şirkətlər özü stabil bir xəttə düşəcəklər və biləcəklər ki, sürücülər arasında birlik var. Bir dəfə o birliyi göstərsəniz, Boltundan tutmuş, Uberdən tutmuş bütün şirkətlər sürücülərin dediyi ilə oturub duracaqlar. Bazarda standart, normal bir taksi qiyməti yaranacaq. Bu, sizdən və bizdən, biz sürücülərdən asılı olan bir şeydir. Yəni, bu günahı heç kəs də görmür. Mən həmişə deyirəm, bir şirkət ola bilər, açılsın desin, mən müştərini pulsuz aparıram, gəlin məndə işləyin. Əgər gəyib siz orada işləyirsinizsə, mən gəyib orada işləyirəmsə, bunun günahı o şirkət deyil. Boltdur, Uberdir, bugün üçün qəpik quruşu aparır, o təklifini verir, sən götürürsən, sən qara, günah səndədir, aparma. Orada işləmək sırf başqa şirkətdə işlə. Sənin mənim kimi yüzlərlə, minlərlə sürücü Boltun sistemini bağlasa, işləməsə, Bolt artıq istər-istəməz müştəri itirəcək və istər-istəməz qiyməti qaldıracaq. Məncə bunun çıxış yolu sadəcə və sadəcə dostlar birlikdədir. Bu videomu çəkməkdə məqsədim odur ki, sadəcə birlik olsaq, bu işin sonuna gələ bilərik. Özünüzə yaxşı baxın, Allah bütün sürücülərin ruzisini bol eləsin.